bütün digər kampanya rəhbərlərindən fərqli olaraq Renault'un Napoleon'a oxşayan prezidenti səhnəyə tək yox, əvvəl bütün komandası ilə çıxdı. Hamıya minnətdarlığını bildirdikdən sonra tək qaldı və yeni modeli təqdim etdi. Son zamanlar Renault avtomobillərinin dizaynında baş verən pozitiv dəyişiklikləri yəqin hamı hiss edib. Parisdə göstərilən bu model bir daha istehsalçının hansı istiqamətdə inkişaf etdiyini parlaq sürətli göstərdi. Yeni Renault Clio, Fransa istehsalçının yeni dizayn üslubunda işlənmiş ilk seri avtomobil oldu. Bugünə qədər radiator toruna inteqrasiya olunmuş bu iri rombu yalnız konseptlərdə görmüşdük. Dizir, Capture, Frenzy. Onların hamısı dizayner Lawrence Van Acker'in əsərləridir və bu dronun qələmindən çıxmış ilk seriya modeli. Gəlin etiraf edək ki, o çox gözəl alınıb. Nəzərə almaq gərəkdir ki, Renault Clio Avropa bazarının ən önəmli premyeralarından biridir. Xatırladım ki, 22 illik tarixi ərzində bu modeldən 12 milyon satılıb və heç şübhə yoxdur ki, bu avtomobildə uğurla rastlaşacaq. Həm də aydındır ki, bu modeldə tətbiq edilmiş bəzi ideyalar tezliklə başqa Renault-larda da özünə yer tapacaq. Yeni Clio effektli eksteryerlə yanaşı çoxsaylı fərdi paketlər təklif edir. Belə ki, gələcək müştəri 8 kuzə rəngindən, 3 növ qrafik tərtibatdan, müxtəlif formalı radiator toru, güzgü və bamperlərdən birini seçə bilər. Hətta 17 düyüm təkərlərdə sifariş verə bilər. Əlbəttə, interyer də diqqətsiz qalmayıb, o tam yenilənib. Ön panel, sükan, ventilasiya deflektorları, qapıların iç panelləri, avtomat sürət qutusunun selektoru bütün bunlar tamamilə yenidir. Ən maraqlısı isə R-Link adlanan yeni multimedia sistemidir. Onu 7 düyümlü sensorlu displeydən idarə etmək olar. Bu sistem vasitəsilə hətta motorun səsini də dəyişmək mümkündür. O ki, qaldı motora, Avropa üçün 0,9 litr həcmli benzin aqregatı və 1,5 litr həcmli dizel nəzərdə tutulur. Hər ikisinin 90 at gücü var. Tezliklə 120 at qüvvəli turbolu motor da təklif olunacaq. Yeri gəlmişkən, istehsalçı ilə burada 1,6 litr həcmli motorla hərəkətə gələn Renault Clio RS qaynar hatchback-ini də nümayiş etdirdi. O, daha agresiv dizayna və 200 at güclü turbolu mühərrikə malikdir. Doğrudur, bu variantın satışa nə zaman çıxarılacağı barədə məlumat verilmədi. Gələn proqramlarda Renault'un dizayner və marketologlarından aldığımız müsahibələri sizə təqdim edəcəyik.